Salam dəyərli izləyicilərimiz, sizlər üçün bu videomuzda qədimin qızıl modellərinin çıxarışları olan bijuteriya dəstələrini göstərəcəm. Bir-bir də qiymətlərini qeyd edəcəm. Sizi yormadan birinci məhsulumuza keçid almaq istəyirəm. Belə bir üzük sırğa dəstidir. Qiyməti 15 manatdır. Baxın, rus qızıl rəngdir. Gördüyünüz kimi üzük, sonra sırğaları. Ölçüsü təxmini, yəni üzüyün ölçüləri 18-dən 20 ölçüyə qədər var. Sırğanın iriliyi 5 qəpik boydadır. Baxın, bu diametri 5 qəpik boydadır. 15 manata. Sonra növbəti məhsulumuz belə bir üzük sırğa dəstidir, gördüyünüz kimi. Qiymət 15 manatdır. Yaxından göstərirəm üzüyü. Rus qızıl rəngdir. Sonra sırğaları. Qiymət 15 manat. Sonra növbəti məhsulumuz 4-5 ədəd qalmış. Belə deyək də, artıq tükənmək üzrədir. 4-5 ədəd qalıb. 1, 2, 3, 4, 4 ədəd. Yantar dəsti sepi ilə bir yerdədir. 23 manatdır. Rus qızıl rəngdir. Ölçüləri 18-dən 20 ölçüyə qədər var. Sırğası, klonu, sepi və üzüyü. Sonra belə bir məhsulumuz var bir dəqiqə. 15 manata rus qızıl rəng. Baxın, bu dəstin üzüyüdür. Sonra bu sırğaları, ölçüləri 18-dən 20 ölçüyə qədərdir. Sonra belə bir firuzə qaşlı dəstimiz var. Üzük, sırğa 15 manata. Üzüyün ölçüsü 18-dən 20 ölçüyə qədər var və sırğaları. Qeyd edim, göstərdiyim məhsulların sırğalarının hamısı angliski zamokdur, kip formada açılıb bağlanır. Və sonuncu 25 manatlıq dəstimizi göstərirəm sizə. Brilliant modelin çıxarışıdır, bijuteriyadır, qolbaq, üzüyü, yaşıl qaşla işləmir hamısı və sırğaları. Hamısı bir yerdə 25 manat. Üzüyün ölçüləri var 18-dən 20 ölçüyə qədər və bir də bu məhsulu göstərmək istəyirəm. Yadımdan çıxdı göstərmək. 15 manata zümrüdü rəng gedir də. Hə, üzük sırğa dəstidir. 15 manat. Zəhmət olmasa bəyənib paylaşın və istədiyiniz modelləri, məhsulları nömrə qeyd edirik. Oradan WhatsApp-da atın, çatdırma edək. Qeyd edin, mağaza yoxdur, onlayn fəaliyyət göstəririk.